Herkese salam, kanalıma ve yeni videoma hoş gelmişsiniz. Necəsiz kızlar? Bizi soruşsanız, görün necə güzel havamız var, şükür Allah'a, biz de yaxşıyıq. Nanki, elə güzel hava var ki, bilirsiniz hansı hava yoxşuyur? Bu mart ayı olur, ha, havalar olur, ha, bak o hava yoxşuyur. Gedirik bazara Yusuf'lə. Yusuf da dedi, mən də gedirəm, dedim gedirəm. Gəldim bu mağazına. Burada təmizləyici satılan bölümə. Burada azlet deyir sizə qızlar. Ondan almağa gəlmişəm bu qaz təmizləmək üçün. Amma ki baxıram yoxdur. Baldızım da buradan almışdı düzü. Baxın görüm harda var. Ay yoxdur onlar. Görüm mən hardan tapa bilərəm onu. Sanki nəyi axtarıramsa heç nəyi tapmıram da, heç nəyi. Gəlmişdim bax ondan alam qaz üçün, qazı təmizləməyə. Çünki yorumlarda da çox yazanlar olmuşdu ki, o çox yaxşı təmizləyir. Həm də ki baldızım da almışdı, çox tərifləyirdi. İndi tapa bilmədim. Gəldim başqa mağazına. Burada var. Tapdım. Axırı ki tapdım. Yəqin ki qızlar bunu deyirdiniz də siz. Bundan deyirdiniz. Azlet. Qazan üçünü. Mən qaz üçünü götürəcəm. Çünki qazı təmizləyəcəm. Qazan üçünü 149-150 rubladır. Elə eyni qiymətdir. Qazan üçünü də, qaz üçünü də eyni qiymətdir. 150 rubladır. İndi mən bir dənəsini bundan götürəcəm. O bir mağazadan tapmadım. Amma buradan götürdüm bir dənəsini. İndi gedib evdə təmizləyərəm görüm hələ. Necə olur təmizləyim. Çox tərifləyirlər. Bir də paraşok alacağım. Görün burada paraşoklar neçəyədir. Buralarda həmişə keçən il katok qurumu var idi. Amma bu il dəsən yoxdur. Qurmayıblar, niyə bilmirəm. Bu da yolkamız. Bu da Yusuf'lə əmsinin oğlu. Şəkil çəkdirirlər. Bu da bizim yolkamız. Yeni il günü burada qəşək konsert verəcəklər. Dur uşaq da babanın yanında şəkili çəkim. Dur. Sən də dur, qapar. Qəşək durun. Aşağıda. Hə, qəşəksiz. Bala, onun papağını inirsə, qoy başına. Qoy, gəl, gəl. Bitiyoruz qada. Ananaslar görün necə ucuzdur. Baxın, kilo oynandı. Gəlmişkən dedim burada fix price-a da baxım. Çünki burada deyirdilər ki, Rafaella'ya oxşayan şokoladlı konfetlər var. Çox yeməlidir. İndi buna baxıram. Baxım görüm haradadır, hansını deyirsiniz. Tapsam alacağım. Hə, yəqin ki bundan deyirsiniz. Bundan deyirsiniz. Hə, bundan 69 buladı. İndi mən bundan bir dənəsini alım. Aparım evdə görüm hələ necədir dadı. İndi bir dənəsini götürəcəm. Görüm hələ. Dadı necədir. Əgər yaxşı olarsa, sonra gəlib alarım. Hələ ilk dəfədir ki, X-Price-dan nəsə bir şeylər alırım deməyə. Amma buradan belizma falan alıram da. İndi yenə belizma götürəcəm buradan. Bu belizmadan alıram həməşə. Çox yaxşıdır. İndi bir dənəsini də bundan götürüm. Gedim. Gəldim evə, qızlar. Zaten aldıqlarımı gördünüz da, aldıqca çəkirdim. Tam belə çəkib görsədən deyiləm. Bir sizin bu təriflədiyiniz bu dərmandan aldım. Bir də ki, bundan aldım. Bunu çox deyirdilər ki, price də çox yaxşıdır. Uşaqlar açdı, hərəsi birini yedi. Həqiqətən dedilər ki, dadı çox gözəl, dadlı, ləzzətlidir.
İçerisinde 10 dənəydi. 10 dənəsinə 69 rubuldan. 69 rubulaydı. Hə, 10 dənəsinə 69 rubul verdi. İndi mən də qəşəc çay qoymuşam. Çay qaynasın. Bir dənəsini qəşəcə çayla içəcəm, görüm dadı necədir. Bilirsiniz qızlar, ilk dəfə də düzünə qalsa oradan yeməyə nəsə bir şeylər alıram. Amma ki həmişə oradan bax bu belizmanı alıram. Çünki bu belizma çox yaxşı təmizləyir. Üçü birindədir. Paltara da tökmək olur. Ona görə həmişə bu belizmadan alıram. Çox yaxşıdır. Çox da razıyam bu belizmadan. Amma ki düzünə qalsa yeməyə aid oradan heç nə almamışdım. Heç nə, həqiqətən ilk dəfədir alıram bunu. Əgər yaxşı olsa, bəyənsəm, hər dəfə getdikcə alaram. Burada da nə bilim, çörək aldıq, uşaqlara tərxum götürdüm, sokunu, kola götürdüm, içərlərində aldım ki, içsinlər. Nəysə, belə, indi mən keçib qazımı təmizləyəcəm ilk öncə. Görüm hələ sizin bu təriflədiyiniz dərman necədir. Düzünə qalsa belə çox ucuzdur, yəni ucuzdur, inşallah ki keyfiyyəti də yaxşı olar. Amma mən təmizlədiyim, aldığım o qaz təmizlədiyim dərman adı tam yadımda deyil onun. Onu mən elə endirmə düşəndə 200 rubla alırdım da. O baxalı dərman idi. Amma ki ondan da razıyam, o da yaxşı təmizdir. Əgər bunu sınayaram, bu da yaxşı olsa elə bundan alıb işlədərəm həmişə. İndi keçim qazımın üzərini təmizləyəcəm yaxşıca. Görüm necə olur, bəyənəcəm. Qızlar, bu günlərim yemək bişirməyəcəm qazın üzərində. Çünki toyuqdur, onu da qoymuşam tufuqqada bişir. Dedim ona kimi, mən elə yaxşısı budur, tez qazımı təmizləyim ki. Çünki yemək bişirsəydim gec olacaqdı, gec təmizləyəsi olacaqdım. Amma indi toyuğu qoymuşam tufuqqaya, tufuqqada bişirsin. Onsuz tufuqqam da təmizlənməlidir. Amma ki, onu yəqin ki, sabaha saxlayaram da, bugün təmizləyə bilmərəm. İndi qaz sinibdə haradasa bir 5 dəqiqə olar ki, beləcə bu cür qandırmışdım ki, yaxşıca isinsin. Sonra indi bu dərmandan əlavə edəcəm üzərinə. İnşallah ki, yaxşı təmizləyər. Neçə gündür qazın dərmanı qutarmışdı deyə. Elə belə qab şamponu ilə falan təmizləyirdim də, yəni belə yağı dərindən təmizləyəcək yox idi təmizləyəm. Haradasa bunu 2 dəqiqə belə gözlətməliyik. Çünki 2 dəqiqə qalsın, sonra silərəm. Əgər belə razı qalsam, elə hər dəfə bundan alaram. İndi keçim, təmizləməyə üzərini təmiz boşaltdım. Qızlar, təmizlədim, oldu tərtəmiz gül kimi. İnan ki, hələ indiyə kimi, neçə ildir bu qaz məndədir.
bu cür asan qazı təmizləməmişdim də. Yəni çox gözəl təmizləyir, hədsiz dərəcədə. Çox sağ olun yazdığınız üçün. Buradan baldızıma da sağ ol deyirəm. Çünki o da alıb işlətmişdi, yazmışdı ki, bundan alarsan sən də çox qəşəng təmizləyir. Onu deyim ki, qızlar, bax bu qaz təmizləyici vasitə bundan bahalı daha qiymətli. Amma ki, bu daha yaxşı təmizləyir, çox yaxşı təmizləyir. İnşallah yolum düşsə o mağazaya, gərək gedəndə birini də alam. Çünki görürsünüz ki, bəzi mağazalarda tapa bilmirdim. Neçəsinə baxdım, yox idi. Bircə dənəsində var idi. Allah bir də gedəndə birini də alaram, ehtiyat qalar da. Çünki qazın üzəri elə bir şeydir ki, gündəlik təmizləyirik də, hər gündəlik təmizləyirik. Bu dərmanlar da olmasa, inan ki, təmizləmək olmur da qazın üzərin yağına. Beləcə. Sağ olun, var olun dediyiniz üçün həqiqətən çox sağ olun. Bu pizzanı zakaz etdim, çünki neçə gündür ki uşaqlar pizza istəyirdilər. Elə deyirdim ki, bugün bişirərəm, sabah bişirərəm, amma ki, heç bişirmirdim. Dedim, nəysə, bugünlərin bir dənəsini zakaz edim, qoy yesinlər, özləri seçdilər. Bu Sezar pizzasıdır qızlar, Sezar pizzasıdır. Onu deyim ki, dadı ləzzəti çox gözəl idi, çox bəyəndik. Düzü dedim, buradan deyim, çünki deyərsiniz ki, onun üzərindəki göy göyərtilər nədir? Elə bilərsiniz ki, özüm bişirmişəm. Yox, özüm bişirməmişəm, zakaz etmişdik. Nəysə qızlar, burada da videomu sonlandırım. Bugünlük də məndən bu qədər olsun.